Fransanın paytaxtı Parisdə prezident Emmanuel Macron və onun baş nazir təyin etdiyi Michel Barnier əleyhinə etiraz aksiyası keçirilib. Minlərlə insanın iştirak etdiyi nümayişdə hökumət əleyhinə şüarlar səsləndirilib. Macronun hakimiyyətdən uzaqlaşdırılması tələb edilib. Barnier'in təyinatından narazı olan vətəndaşlar onun ölkə üçün həddən artıq sağcı olduğunu deyirlər. Solçu partiyaların çağırışı ilə təşkil olunan nümayişə tələbə təşkilatları da dəstək verib. Paytaxtla yanaşı müxtəlif şəhərlərdə 60-ədək aksiyanın keçiriləcəyi nümayiş iştirakçılarının sayının 40 minə çatacağı gözlənilir.